Keçən 4-cü seriyada nələr baş verdi? Zaur babasına maraqlı ideya verir. O, komandarın yanında işləməyi və bu yolla Nərminlə evlənməyi Həsən dayıya təklif edir. Həsən dayı Zaura bunun mənasız olduğunu bildirir. Bu feçi fərayim ənənəvi olaraq kənddə şayə yayır ki, Zaur vəfalının yerinə keçir və bu işdə birbaşa sədr komandarın əli var. Vəfalı bərbərxanada olanda bu söhbəti eşidir və əsəbləşir. Eyni zamanda canına qorxu düşür. Zaurla Nərmin gizlin görüşürlər və Zaur komandarın yanına işə düzəlməyi Nərminə bildirir. Vəfalı küçə ilə gedərkən sahə müvəkkili Şiraslanla rastlaşır və Şiraslan bu söhbətdən sədrin oğlunun xəbərinin olub-olmadığını ona bildirir. Vəfalı bic tərpənərək qələndəri axtarıb tapır və söhbət əsnasında Zaurun kolxozda işə götürülməsini ona deyir. Qələndər əsəbləşərək atasının otağına daxil olur və sədr hirslənib onu otaqdan qovur. Seriyanın sonunda komandarla vəfalı Zauru ilişdirmək üçün ona saxta sənədlərə qol çəkdirməyə çalışırlar. Abiyə baxın, istidir. Bəqə, nə çəkirsiniz? Kilo çəkirsiniz? Nə olar ki, biz də çəkərdiniz? Elə biz incə sənət adamı deyil, canın üçün. Əzzətli elə biz çəkdik. Mən özüm qardaş. Sana mənə ki, incə sənət adamıyam. Uşaq vaxtı bir nağara çalırdım. Bir nağara çalırdım, qardaş. Qaqasından bir sual verim. Başını ağrıtmıram ki. İndi bax, bunu çəkirsiniz dana, düzdür. Bunu, qardaş, bə bu televizora nətər sanırsan ki? Sən çəkirsən, qardaş? Bu xanım da yazır. Bəli, bəli, yazıram. Laf yaxşı, bəh, qardaş, nə işlə məşğul? Mənə də insanı belə yibismaya gəlmiş. Qardaş, xoşum gəldi, canın üçün. Ye, iç, 5 günlük dünyadan, adama yeyib içmək qalacaq, canın üçün. Mən öyle özüm uşaqlıqdan bax, indi sənət adamıyam. Nağaranı bir çaldım, gəl görəsən. İstəyə bax ya. Deyirlər, şəhərdən kino çəkənlər gəlir. Xeyirdim, ha? Sədirdən çəkəcəklər. Daha deyilən işinə çəkməyəcəklər, dana. Nə gülsən, ha? Bizdən də çəkəcəkləri. Yaxşı. Əmin görür. Onda mən gedim üst başımı səliqəyə salım. Sən niyə? Nətər yan niyə? O boyda şəhərdən gəlirlər olar. Ayıf dudana bir üstün başı səliqəli görsənməlidir. Baxmadana Şirasdan əvvəl mən də artist olmuşam axı. Səndən artist olsa bu keçəldən də milisioner olacaq. Başa düşmədim ha. Nə olur bə amma? Sən də milisionerimə bax. Bax. Bax, hanı qabıran? Bu deyil burada. Hanı qabıran? Ərzəma. Hanaya mənim qabıran? Nə deyib düşmüsən mənim üstümə? Məndə bir qaşçıdır bir də ki. Nə deyib bu? Dara. Nədir, deyilir, mənə sənə o paslanmış qabıranı? Mənim qabıran buradaydı, axı. Qabıran hara saldım, mənim. Harada qoydum mən, onu da görürüm, mənim qabıran. Sən zan milisionerə bax. Çay daşını oxşuyur, bədbax. Keçər. Başınızı ağrıtmıram ki, qardaş. Yox. Deməli, bax, uşaq vaxtı buna qaranı o qədər çalırdım. Bax, belə. Ay, qardaş, ruhu tutur. Canım üçün, Buna baxın, buna baxın.
maraqlı adam oxşuyur. Belə. Nənəm, nənəm. Nənəm, nənəm, nənəm. Nənəm, nənəm, nənəm. Nənəm, nənəm, nənəm. Salam əleyküm. Salam. Gel. Nə qayla? Suyu buraxırıq elə, şey eləyirik. Kalkoz da belə şey eləyim öz yerində. Sədir qaqa şey olsun, sağ olsun. Salam əleyküm qaqa. Əleyküm əsələm. Bə suyu çox buraxmamısınız? Yox, şeydir, mən ata-babam da belə şey eləyib, daha suyu buraxıb. Babam şey eləyib, həmişə deyərdi ki, belə deyir, suyun şey, lalaxanı, çayın şeyə baxanı, elə bir şeydi. Qatdım. Qardaş, deyək, şahlar qardaşdır, qardaş. Yaxşı. Görsəm, vəziyyətin nə sərdir, hə? Sağ ol, qaqa. Özün nə sərsən? Sağ ol, Aysi. Kim deyək qaqa bunlar? Başdan gəliblər, kilo çəkənlərdir. Kino çəkənlər? Şuna sək. Allah amanda, qaqa yaxşı yor. Şeyli. Şuna sək. Nə? Şey, qaqa, ben məni şey çəkməm. Deməli, Ələfal, məsələ belədir də, bu Bakıdan kino çəkənlər gəlir, onları qarşılamalıyıq, biz gərək tədbirli olaq. Yoldaş sədir, nə təklif edirsiniz? Biz gərək onların qabağına elə bir adam çıxardaq ki, belə mədəni olsun, savadlı olsun. Belə cəmaat arasında özünü apara bilsin. Çox sağ olun, yoldaş sədir. Adamın sizin kimi qaynatası olur. Belə gözəl insan olsun, qamsamolçu olsun. Bilirsən, mənim belə bir namizədim var. Zaur. Buyurun, yoldaş sədir. Deməli, bala, məsələ belədir də, Bakıdan kino çıxardanlar gəlir. Bəlkə reportaj hazırlayırlar. Sən sədrə ağıl öyrədirsən. Hə, sakit ol. Deməli, mən belə bir qərara gəldim ki, onları qarşılamağa səni göndərim. Sən deməli, gedirsən, onları qarşılayırsan. Nə qayırsan, qayır, amma çalış işləri yoluna qoyasan, onları belə göndər. Sən tənəli şəkildə qəbul edəsən və yola salasan. Amma artıq əksik danışmayan, yaxşı. Ha, bilirsən, bala, mənim sənə çox böyük şey... Bu keçmiş rəis qolkomun adı nə idi? Zamanın qaynığı. Hə? Ehtibar. Aysan, mənim sənə çox böyük ehtibarım var. Ged, bala, ged, hazırlaş onları qarşılamağa. Oldu yollarsa. Yürümə. Ay ana, heç Həsən dayıya baş çəkmirik. Baxma da, qohumumuzdur axı. Həsən dayı, hə? Hə də. Nə olsun uzaqdır? Qohumuq da yenə də. Və satan bilsə nə deyər bizə, hə? Aa, ana qohumuq axı. Nə olar? Ana, nə olar? Uf, nərimin, uf. Yaş, geyin gedək. Amma ben gedən deyirəm. Atan bilsə mənim xəbərim yoxdur. Yaxşı, ay mənim, gözəl ana. Dəcəl olam sənə, dəcəl. Geyin gedək. Ay, mənə xoş gəlmişsiniz.
Gör ne vaxt sizi gözləyirik. Niyə xəbər eləmədiniz, ha? Bizə gəlməmişdi. Vəfalı müəllim dedi ki, yoxsuz. Hə? Əşi, nə olar, eybi yox. Buyurun, keçək, bir dişləm çörək yiyək. Ehtiyac yoxdur, biz işimizi görək. Sən kameranı qur, sən də hazırlaş ulu. Vəfalı yol qəst etmə bu mücərin hənə tez gətləncək. Çıxı, lanı be! Mənə bax, bir görüm Bakıdan gələn çəkiliş qrubu nədən danışırdı? Nədən danışacaqlar? Dələşim sizdən. Deyirlər, mən incə sənət adamı oxşuram. Sən? Hə. Sən heç adamı oxşamırsan, hə? Yaxısın, nədən danışma, hə? Nə olub, hə, ma? Mən canım üçün o vaxtı dram dənəndə bir nəqara çalırdım. Bir bax. Dərəm, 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 dərəm. Sakit ol. Deyə görüm, sədirdən nə danışırdılar? Sədirdən nə danışacaqlar? Heç sən, hoş mu görüm? Heç nə? Yox. Boşa düşmədim. O boyda adam Bakıdan bura vurub gəlib. Bəs niyə gəlib? Deyir ki, Həsən kişi çəkirlər. Həsən daha yox. Mənə bax, getdi ki, Həsən dayı ölüb. Sağır buradadır. Şimdi ol. Niye? Ha? Şimdi ol. Bununla da baş çıxartmaq olmur. Yol qəst etmə bunca yana, vəfalı yol qəst etmə bunca yana. Yaslan, nə tərsən? Sağ ol, qadın. Hara getsən? Aya, qabram evdə qalıb. Deyirəm, gedim görüm, hara qoymuşam. Şeydi, xəbərim var. Nədən, hə? Şəhərdən zat çəkənlər gəlibi kamerayla kino çəkəcəklər. Belə, kənd, zat, qəşək. Aya, bura bax, hə? Birdən müsahibə zad verərsən, hə? Sən ağzımın danışığını bilmirsən, hə? Danışacam, belə şey, suyu bıraxıram, hər şey yaxşı olacaq, danışacam. Dedim ağzına gələni danışma. Bax, artıq əsik danışsan özündən küsə. Narahat olma, yaxşı olacaq. Eləmə. Heyvan köpəyi ol. Nə əziyyət çəkirdiniz, haysa olmuş. Heç bir əziyyət yoxdur, Həsən dayı. Xoşdur bizim üçün. Əlbəttə. Maşallah. Böyük-böyük kız olur. Allah saxlasın. Ha, qızım. Yaman boylarsa o ev bir yana. Nə olur? Heç Həsən dayı. Elə-belə baxıram. Bax. Zavur da sizin qabağınız da çıxdı. Elib kənd içində dedi, dəyim gəlirəm. Evdə səliqə yox, sağma yox, şifələr. Evə bir gəlin lazım. Elə mənə də baxa, Zavura da baxa. Həsən dəyə. Həsən. Çay gətirəm sizə. Yaxşı olar. Ay, günlə olsun. Bizim kolxozumuz ən qabaqcıl kolxozlardan biridir. Bu il kolxoz planı 235% yerinə yetirib. Bizim kolxozumuz Stop. Bunu biraz iri yazdı. Ay, komandar müəllim, vaxt gedir axı. Onda bir çörək yeyək də. 5 dəqiqə fasilə. Siz də teksti öyrənin də zəhmət olmasa, nə olar? Yaxşı. Bax, Fatma bacı, sağ ürəyim qurban. Bu kino çəkənlər yoxdur. Bunların qabağında bir nağara çalmaq çalırdım. Bax, bir nağara çalmaq çalırdım, bax. Bir deyə görüm, Bax, görsən təkərli, bax. Müsibətdir. Mən bax görürüm. Onlar kimi çəkəcək? Mən danışmayacağım, danışamaram mən. Saxla görüm, bu sadələ, səni çəkdilər, sən də danışmadın. Bax, özəki bura bax. Nə olub, Asa, ağıllı başda qızsan, danışsan, burada nə var ki? Düz deyirdin, nə olsa?
Yoxu, Serdar bizə tiket geyir mənim. Hə, saxla görüm. Təbəni at təpiyi. Nə Serdar? O kazamatda televizor var az. Vallahi. Az yox. Bu, bir də danışdın, nə olar ki? Qoy görsünlər ki, bizim kətdə nə qədər ağıllı adamlar var. Düzdür? Düzdür, qadan alaram. Səni bilmirəm, mən danışacağam. Sözdə puldan döy ha, elə döymü qaba? Vallahi hədə, danışdın, nə olar. Qoy görsünlər də, biz nə tər zulüm çəkirik, nə tər əziyyətlər çəkirik. Hədə, nə, vallahi. Sağ ürəyim qurban, Fatma. Yox, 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 mən danışamaram, yox. Əz, kim görürəm? Hədə, danışmırsan, danışma. İntizar. Bir daha su verdin, orada Fatma. Ciyarım yanır. Aqalanda, sən niyə çəkmədlərə kinoya? Yörgədə, mən batışqaz adamı televizora çıxam. Sənin aranı çəkəyərlər ki, deyirəm. Öz aramızı deyir, pişiyin əli ata çatmayam da deyir, iyi verir. Hə. Amma deyir, bir qız da gəlib zurna tutan. Nə zurna? Muskatlar da olacaq. Qələndər, yekək kişisən, sədirin oğlusan, sən belə şeyləri bilməlisən. Zurnadana belə... Mıqravon! Ay, zaman, sən də onu görür. Gəl çıx da, ha, gəl çıx saçımı qır. 6 ay qıxdırmıram, gəl çıx da. Qadan alım, qılman, ne edirsən, saç qıxdırmağı? Əməli başı xarici artistlərə oxşuyursan. Sən öl belə də zordur, yaraşır. Xarici artistlərə yox, eşirə oxşuyur. Yaxşı dedin ama. Şirə. Ay, qələndi. Bəçayım, pulu. Çakal. Sədin müsahibə seçmək xoşuma gəlmədi, eləsən. Mənə bax, biz vəhşətə bura Həsən dayı çəkməyə gəlmişdik. Müharibə veterandır, qəhrəmandır. Doğrudan, o bu səbir başımıza o qədər qatıb ki, hər şey yadından çıxardım, hamısını unutmuşam. Valla. Ada, şeydir, deyirəm bunu çəkəndə, bax bu şeyini belə eləyin, qəşək şey olsun da. Əl vurma kamerəyə, əl vurma kamerəyə. Qaqa, bu şeylər... Bağlama. Promo gedir Moskvaya, yoxsa... Deyir bunda şey... Bağlama. Şey, qaqa, deyirəm, o qız da belə qəşəkdir, başarıqlıdır. Şeydir, qaqa, onun istədiyi var. Ay kişi, yer gedişinlə məşğul da. Bu Uli haniyə? Qaqa, mən nəsə? Sən qızsan, ay qardaş. Qoy işimizi görək də. Qaqa, deyirəm, siz də çətin olar, belə şeyləri, işıqlarla. Sən nə sırtıq adamsın? Gəl, çıx get də. Ay kişi, bu kimdir, rədd eləyin də bunu burada. Qaqa, şey eləmi. Sən bəyağdan, gəl çıx da. İşim var idi. Tez gəl, Həsən dayını gedib çəkmək lazımdır axı. Bir dəqiqə. Qoyun biz də bir sözümüzü deyək dana. Bu kimdir? Kim olacaq? Belə bu zəhmətkeş xalqın zəhmətkeş nümayəndəsi. Bəzi cəhəmat. Biz zəhmətkeşlər həmişə çalışmışıq, işləmişik. Bizə deyirlər ki, günə 100 litr süt verməlisən. Ay, balam bu heyvan, köpək oğlunun balası, hardan versin bu qədənə südü? Versə günə 20 litr verə ya verməyə? Uzağı 25 litr. Lap belə qıdıqlasan 30 litr. Və bu 100 litri hardan versin? Ay, yalandır, pırıldaqdır. Səbir hara baxın? Ay, acahamad, dillənin dana, səsimə səs versin. Siz danışın, danışın. Hə, sonra da deyirlər ki, süt planı dolmur. Yətər də olsun. Bu heyvan, robot deyə ha ki, bu xartana süt versin. Ay, cəma, dillənin dana. Ay, vəfalı. Bəh, təzə bəy oxşuyursan, ha? Hər şey yoxdur, özümünkidir. Ay, hardadılar? Getməyiblər ki, ya, burdan gedərlərə gecikməmişəm ki. Yox. Vaxtında gəlmişsən, ne? Şükür Allah, şükür Allah. Sən də anardadılar. Getdilər. Hara? Hara gedəcəklər? Həsən dayını çəkmək. Vay, dədəm vay.
Ay, inanırsan, 2 saatdir qabıram axtarıram. Axırda hardan tapsam yaxşı. Hardan? Tüyük inindən. Eybi yox, sən ol, mən də mən. Mən? Ay? Respublikamızın Ucgar kentlerinin birinden ribartaj hazırlamışız. Şey, qaqa, elə şeydi, suyu da bırakırız vaxtı vaxtında. Şey, Allah hükmətində canlı şey eləsin. Sədir qaqamız da çox sağ olsun şey eləyici. Belə suyu vaxtı vaxtına şey eləyirəm. Sağ olsunlar. Misahibimiz, müharibə iştirakçısı, kəndin aksaqqalı, gözəl insan Həsən dayı. Adam tatlılar da çəkməyə. Müharibə başlayanda bir gənc qamsamolçu kimi elə özü mənzə yazdı. Könüllü getdi. Biz qabaqca getdik finlərlə müharibəyə. Yəni orada müharibəni təzə qutarıb geri qayıdırdı ki, bu yandan Hitler baş qaldırmadı mı? Elə yar yoldanca qayıtdıq Hitlerlə müharibəyə. Neçə illər vuruşdu, nə əzablar çəkdi. O meşələr, o bataqlıqlar, nə qədər elə öz kəndimizdən neçə dostu. Biabır oldu. Başa düşmədim. 6-cı seriyada maraqlı hadisələr olacaq. Komandar kənddə hazırlanan reportajdan əsəbləşir və Zauru cəzalandırmaq üçün əlindən gələni etməyə çalışır. Bic və qorxaq vəfalı onu sakitləşdirir və siyasət işlətməyi məsləhət görür. Zaur babasından xahiş edir ki, komandardan Nərmini istəməyə getsin. Baba uzun söhbətdən sonra bir təyər razılaşır. Fatmanın həbsxanada olan nişanlısı Sərdar türmədən qaçır və bəlli səbəblərə görə kənddə Fatmanı axtarır. Komandarın evində kənddə hazırlanan reportajla, daha doğrusu bufetçi Fəraimin şayəsi ilə bağlı mübahisə gedir. Qələndər Nərmini öldürəcəyi ilə hədələyir. Məhluqa xanım oğlunu sakitləşdirir və eyni zamanda qızını tənbih edir, ona diqqətli olmağı tövsiyə edir. Sərdar gəzə-gəzə fermaya gəlib çıxır və iki Fatmanı bir yerdə görür. O, nişanlısı Fatmanı hədələyir, lakin o biri Fatma xala onu fermadan qovur. Həsən dayı şahların yalanına inanaraq, Zaurun döyülmə xəbərini eşitdiyindən sədrlə mübahisə edir. Sərdar sonda yalançı şahları tapır və